Azərbaycanın hər tarixində parlaq iz buraxan 2016-cı ilin aprel döyüşlərindən bizi düz 7 illik zaman məsafəsi ayırır. Xalqımıza uzun müddətli atəşkəs dövründə ilk dəfə qələbənin sevincini yaşadan bu döyüşlər istər ölkəyə, istərsə də dünya ictimaiyyətində geniş təəssürat yaratdı və nüfuzlu media qurumları bu hadisələri geniş təbliğ etdi. İzləyək. Hərbi qulluqçularımız var ki, onlar yaralandı, yüngül, ağır. Biz onları tibbi müəssisələrə göndərə bilmirdik. Əsgər deyir ki, mən getmirəm. Getsəm də ora, mən oradan qayıdacam, gələcəm döyüş yoldaşlarımın yanına, yenə davam edəcəm döyüşü. İllər idi ki, qələbə istəyi ilə alışıb yanırdılar. Evlərimizə, illərimizə od qoyan düşmənin anasına ağlar qoymaq üçün fürsət axtarırdılar. O gün gəldi. Erməni təxribatına cavabsa gözlənilənindən də ağır oldu. 2016-cı ildə ordumuzun kiçik bir hissəsi düşmənə öz gücünü göstərərək düşmənə bildirdi ki, ordumuz istənilən vaxtda torpaqlarımızı düşmən tapdanından azad edəcək. Biz 4 günlük müharibədə bütün dünyaya bəyan etdik öz gücümüzü, qüdrətimizi və bizim ordu nəyə qadirdir. Aprel döyüşlərinin özəlliklərindən danışmaqla bitməz, elə döyüşçülərin qəhrəmanlığından da. 4 günə düşmənə gözdağı verməyi bacaran iqid oğullar Dağlıq Qarabağ münaqişəsini də donmuş konflikt statusundan çıxararaq potensial qaynar nöqtə statusunu qazandırdılar. Məhz bu döyüşlərdən sonra həm münaqişə tərəfləri, həm də vasitəçi ölkələr, ümumiyyətlə regionda marağı olan bütün dövlətlərin problemə yanaşması dəyişdi. Məsələ ətrafında apardıqları siyasətə də korrektlər etməyə məcbur oldular. Çox vacib strateji yüksəkliklər idi. O yüksəkliklərdən biri də Cəbrayıl rayonu arasında yerləşən Lələtəpə yüksəliydi. Həmin vaxtlar aprel döyüşlərində mən o istiqamətdə tapşırığı yerinə yetirdik. Bizim bölmələr qarşıya qoyulan tapşırığı yüksək nailiyyətlər əldə etməklə yerinə yetirdi və o yüksəkliklər azad olunduqdan sonra Cəbrayıl rayonu Cocuq Mərzanlı kəndi tam nəzarətimizə keçdi və orada mülki əhalinin, insanların yaşanması üçün şərait yarandı və insanlar öz doğma el-obalarına, 23 ildən sonra öz doğma el-obalarına köçdülər. Mən də Tapqaraqonlu Tal istiqamətində döyüşlərə qatıldım və döyüşün ilk günləri yaralandım. Və buna baxmayaraq döyüş meydanı tərk etmədim. Çünki illərdir həsrətində olduğumuz torpaqlara ayaq basmışdım. Bu sevindirici və qürur verici bir hiss idi. 4 gün və qazanılan 2000 hektardan artıq ərazi, azad olan mühüm strateji yüksəkliklər. Ən vacibi isə ətalətdən çıxarılmış münaqişə. 44 günlük vətən savaşına gələcək böyük zəfərimizə açılan ilk çıxır. Bax elə, aprel döyüşlərinin özəlliyinin əsas məqamları da məhz bunlardır. Bətorə Nəbiyeva, Bəkir Həşimov, Space.